Axşamınız xeyir, problemə yaxın olun ki, birlikdə problemlərdən uzaq olaq. Bugün də sizin uzaqlaşmaq istədiyiniz problemləri çözməyə çalışmışıq. Amma əvvəlcə yolun başlanğıcını, yəni ünvanımızı xatırladım. Bakı şəhəri Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21. Bu ünvana yazdığınız məktublarda həm işıqlandırılmasını istədiyiniz problemin ətraflı izahı, həm də haqqınızda məlumatlar, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz əks olunmalıdır. İndi isə keçək bugün izləyəcəyiniz sujetlərlə qısa tanışlığa. Yevlaxın Qaramanlı kəndindən olan ailəni problemə üz tutmağa vadar edən səbəb lift həsrəti ilə yaşayan sakinlər. İnfeksiyon xəstəliklərin yayılması təhlükəsindən danışacağıq. 20 ildən çoxdur lift həsrəti ilə yaşayan bina sakinləri verilişimizə müraciət ediblər. Onların problemlərini işıqlandırarkən əməkdaşımız bir sıra maraqlı faktlar üzə çıxarıb. Sujeti izləyərkən siz də məsələnin nə yerdə olduğunu öyrənəcəksiniz. Səkkizinci mərtəbədə yaşayan 80 yaşlı Samura nənə hər gün azı 2 dəfə evinə aparan 148 pilləni qalxıb enməli olur. Səbəbi 20 ildən çoxdur ki, yaşadığı binada liftin olmamasıdır. Məhəmməd Araz küçəsi 38 ünvanında yerləşən bu bina 1994-cü ildən istifadəyə verilsə də, burada elə əvvəldən lift quraşdırılmayıb. Təbii ki, çox mərtəbəli binalarda liftin olması insanların mənzil başına tez və rahat çatmasına xidmət edir. Amma sözü gedən binanın sakinləri bu xidmət üzünə elə əvvəldən həsrət qalıblar. Baxmayaraq ki, bina tikilən zaman bura lift üçün şaxta qoyulub. Binada demək olar ki, şaxta da var, yəni liftin şaxtası. Ancaq gəlib qoyan yoxdur elə. Bəzi vaxt dedilər, biraz pul yığın verin, eləyərik. Belə gələn olmadı son zamanlar. Yəni 25 ildir bu 7-8 nətər çıxma olar indiki zamanda. Mən çıxa bilmirəm, düşə bilmirəm. Xəstə olanda skorun çağırırıq, gəlmirlər. Binadakı 6-cı mərtəbənin yarısından qalmışdı. Onu da özümüz tikmişik. Özümüz düzəldib oturmuşuq. Bugün sabah binalarına yeni lift quraşdırılacağı xəyalı ilə yaşayan 32 mənzilin sakinləri müxtəlif qurumlara müraciət etsələr də müsbət nəticə əldə edə bilməyiblər. Onkoloji xəstəyəm. Ürək xəstəyəm, açıq əməliyyat olunmuşam, şəkər xəstəsiyəm, çətinlik çəkirəm. Yəni, düşəndə, çıxanda kimsə mənə kömək eləyir. Məsələn, şəkər üçün gəzmək lazımdır, hərəkət eləmək lazımdır, düşüb çıxa bilmirəm. Uşaqların köməyi ilə düşürəm, çıxıram. Məsələ ilə bağlı ardıcıl olaraq Bakı Şəhər İcra Hakimiyyəti, Fövqəladə Hallar Nazirliyi, Nərmanov rayon İcra Hakimiyyəti, Bakı Şəhər Lift Təmir İstehsalat Birliyi, Nərmanov rayon 53 saylı mənzil kommunal istismar sahəsi ilə əlaqə saxladıq. Araşdırmalarımız nəticəsində məlum oldu ki, Məhəmməd Araz küçəsi 38 ünvanında yerləşən bir bloklu 9 mərtəbəli bina 1994-cü ildə keçmiş Azərsu Tikinti Səhmdar Cəmiyyəti tərəfindən su təchizatı ilə bağlı müxtəlif müəssisələrin işçiləri üçün tikilməyə başlayıb. Amma qurum ləğv olunduğundan tikinti işləri yarımçıq qalıb və sözü gedən bina tam tikilib təhvil verilməyib. Xüsusi komissiya tərəfindən istismara qəbul haqqında akt tərtib olunmadığından bina normativlərə uyğun sayılmır və heç bir qurumun balansında qeydiyyatda deyil. Məhz bu səbəbdən Məhəmməd Araz küçəsi 38 ünvanında yerləşən binanın zavallı sakinləri lift arzularının həyata keçməsi üçün hələ çox gözləməli olacaqlar. Yevlax rayonunun Qaramanlı kəndindən olan Bayramovlar ailəsi də bizə məktub ünvanlayanlar sırasındadır. Onlar vaxtilə imtina etdikləri məişət qazından indi istifadə etmək niyyətinə düşüblər. Amma bu, əsl problemə çevrilib. Biz də həmin problemi işıqlandırıb vəziyyətin nə yerdə olduğunu müəyyənləşdirmişik. Yevlax rayon Qaramanlı kəndi 2008-ci ildə qazla təmin olunsa da, bəzi sakinlər görünür, o zaman bunun əhəmiyyətini bir o qədər də başa düşməyiblər. Elə ailələrdən biri də Bayramovlardır. Onlar evlərinə qədər çəkilmiş qaz kəmərindən və sayğacdan o zaman istifadə etməməyə qərar veriblər. Bu illər ərzində evlərini odunla qızdıran ailə yalnız indi qazdan istifadə etmək niyyətinə düşüb. Lakin problem də elə bu zaman ortaya çıxıb. Durba sistemləri hamısı çəkilib, sadəcə sayğac şoçuq olaraq bağlanmayıbdı. O vaxtı yəni bizdə odun peçi olduğu üçün istifadə eləməmişik. İndi də o istifadə etmək istəyirik, şoçuq bağlanması üçün qaz dairəsinə də müraciət etmişik. Yəni gətirib bağlamırlar. Köhnədən də olan şoçuq bizdə durur. Amma yəni hal-hazırda o şoçuq da qeydiyyatda olmadığı üçün qaz dairəsi bizdən qeydiyyata düşmək üçün 264 manat məbləğində pul istəyir. Mən də işləmirəm, elə bir imkanım olmadığı üçün onu mən quraşdıra bilmirəm.
Məsələyə Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov aydınlıq gətirdi. Qeyd etdiyiniz kənddə yaşayan ailə öz fərdi yaşayışının evinin içərisində müəyyən xətlər çəkib, qaz xətləri çəkilib, ev daxili xətləri çəkib. Amma bunlar mənbəyə birləşdirilməyib. Sayğac isə təxminən hardasa 2007-ci ildə hardansa bir sayğac götürüb, amma o sayğac neçə ildir istifadəsiz, ümumiyyətlə qazdan istifadə eləməyən bir abonent onu qoruyub saxlayıb. Bildiyiniz kimi sayğacların da bir istismar müddəti var, bundan başqa da sayğaclar 5 ildən bir dövlət yoxlanışına gedir. Bu şəxs ümumiyyətlə bizdə abonent kimi qeydiyyatda deyil, qaz istehlakçısı kimi qeydiyyatda deyil. Bundan sonraki prosedurları fərdi qazlaşma şərtləri ilə həyata keçirməlidir. Bunun üçün də asan xidmət mərkəzlərinə müraciət eləyə bilər. Ümid edirik, ailə Ceyhun Səfərovun məsləhətinə uyğun hərəkət edəcək. Son zamanlar valideynlər koronavirus təhlükəsinə görə övladlarını poliklinikaya aparıb planlı peyvənd elətdirməkdən çəkinirlər. Bu halların artması cəmiyyəti yeni təhlükə ilə üz-üzə qoyur. Həmin təhlükənin nə olduğunu sözü gedən sujeti izləyən zaman öyrənəcəksiniz. Daha sonra isə mövzunu studiyamızın qonağı ilə müzakirə edəcəyik. Peyvəndin ixtirası bəşəriyyətin ən böyük nailiyyətlərindən hesab olunur. Müasir tip insan dünyaya gələn gündən onun peyvəndlənməsini vacib hesab edir. Bu proses xüsusi ardıcıllıq və şərtlər daxilində aparılır. Azərbaycanda bu xəstəliklərə qarşı peyvəndlər pulsuz olaraq dövlət tərəfindən uşaq dünyaya gələndən ilk 12 saat ərzində olan vaxtdan başlayaraq 6 yaşına kimi sistemli şəkildə edilir. Hepatit B, vərəm, poliomielit, hemofil infeksiya, difteriya, göy öskürək, tetanus, pnevmokok, qızılca, parotit və məxmərək. Təəssüflər olsun ki, bütün dünyada olduğu kimi Azərbaycanda da son dövrlərdə peyvəndə münasibət bir mənalı deyil. Gün-gündən sosial şəbəkələrdə vaksinasiya prosesinə qarşı təbliğat xarakterli materialların sayı artır, valideynlər arasında övladına peyvənd vurdurmamağı üstün tutanlar çoxalır. Koronavirus pandemiyası dövründə məhz adı çəkilən xəstəlikdən vaksin gündəmə gəldiyi vaxt isə planlı peyvəndlər ümumiyyətlə unuduldu. Valideynlər sağlam övladlarını təhlükəli hesab etdikləri poliklinikalara aparmır və bu səbəbdən də peyvəndləmə vaxtını ötürürlər. Artıq bu halın təhlükəyə səbəb olacağı ilə bağlı ölkənin baş infeksionisti Təyyar Eyvazov çıxış edib. O qeyd edib ki, son vaxtlar koronavirusla bağlı poliklinikalara müraciət azalıb. Təyyar Eyvazov bildirib ki, uşaqlar üçün nəzərdə tutulan planlı peyvəndlər mütləq edilməlidir. Təcrübə göstərir ki, uşaqlar arasında həssaslıq olduğu üçün qızılca, məxmərək və digər xəstəliklər yenidən alovlana bilər. Studiyamızın qonağı pediatr Aytən İsmailzadədir. Aytən xanım, bu son zamanlar bizim valideynlərin peyvənddən qorxmaq səbəbi nədir? Deməzdim ki, son zamanlar. Elə bizim valideynlər həmişə qorxublar peyvənddən. Əlbəttə ki, bunun bir tutarlı səbəbi yoxdur. Bu, sadəcə şayələrin formalaşdırdığı bir qorxudur. Şayələrə inanırlar, sosial şəbəkələrdə yayılan sözlərə, söhbətlərə inanırlar. Təəssüflər olsun ki, bunun da qarşısını almaq üçün bizim səhiyyəmizdə ciddi tədbirlər görülmür. Çünki bildiyimiz kimi peyvəndlər, hansı ki Azərbaycan Milli Təqvim peyvənd cədvəlinə əsasən deməli, biz 11 xəstəlikdən qoruyuruq uşaqları, bu peyvəndlər və bu xəstəliklərə qarşı maarifləndirmə aparılmır. Bu xəstəliklər barəsində maarifləndirmə aparılmır valideynlərə. Yəni, valideyn bu 11 xəstəliyi tanımır. Bu 11 xəstəliyi hansı fəsadlara gətirə biləcək? Bunu bilmir, ancaq bir söz bilir ki, peyvəndin ağırlaşması ola bilər və mən bundan qorxuram. Halbuki peyvəndin ağırlaşması olmur. Ağırlaşma məhz bu peyvəndin qoruduğu 11 xəstəlik ki var. Bu xəstəliklərin nəticəsində ola bilir və çox da ciddi ağırlaşmalardır. Əslində bu bizim milli peyvənd cədvəlimizdə, bizim peyvənd təqvimimizdə bu belədir. Yəni 11 xəstəlik. Xarici ölkələrdə var 20 xəstəliyə qədər peyvənd cədvəlləri var, mövcuddur. Burada meningit də daxil olur, burada rotavirus da daxil olur. Digər infeksiyalar da hansı ki, xarici ölkələrdə var, onlar üçün təhlükəlidir. Amma bizdə təhlükəli saydığımız bu 11 xəstəlik, bunlar biz adını da sadalaya bilərik də, hansılardır. Və çox yaxşı olar ki, valideynlər bu xəstəliklər haqqında marifli olsunlar. Xəstəliklər onlara göstərilsin, onlar tanısın və bunun ağırlaşması nedir, onu bilsin ki, övladın da peyvəndini necə deyirlər, ixtisara salmasın, ləngitməsin. Son zamanlar bir bəhanə də düşüb ki, poliklinikalarda indi koronavirus var, ora getməsək yaxşıdır, hətta həkimlər belə bu şəraiti yaradırlar. Aha, bəli, bəli, elədir. Düzdür, epidemiyanın bu pik vaxtlarında mən də bir pediatr olaraq
İndi hər kəs evdə qal çağırış edirdi. Yəni evdə qal çağırış edərkən poliklinikaya get peyvənd vurdur deyə bilmirdik. Niyə görə? Çünki pediatrların özləri koronavirusla yoluxmuşdular, tibb bacıların özləri yoluxmuşdular və bu gələnləri də yoluxdura bilərdilər. Və bizdə belə bir yaxşı olmayan tendensiyada nədir? Uşağın nənə baba ilə getməsi. Biz də bilirik ki, yaşlı insanlar risk qrupudur. Mən həmişə gələnlərə tapşırırdım ki, poliklinikaya evdəki yaşlı insanları aparmayın. Amma özləri də gedib yoluxub evdəkiləri gətirə bilərdilər. Sadəcə bunun üçün bir uyğun vaxt seçmək lazımdır. Orada xidmət edən, yəni tibbi personalın sağlam olmasına əmin olmaq lazımdır. Əlbəttə ki, bu insanları biraz necə deyirlər, tərəddüd yaradırdı ki, onu tərəddüd edirdilər. Bəlkə də belə deyil. Amma hazırda və heç karantindən də əvvəl, yəni epidemiyadan da əvvəl, heç koronavirus gəlməmişdən də biz çox böyük səy göstərərək, əziyyət çəkərək, enerji sərf edərək, anaları, ataları maarifləndirib, qorxmamağa çağıraraq peyvəndə göndərmişik. Və çox təəssüflər olsun ki, peyvəndlə bağlı bu maariflənmə işində yenə də qeyd edirəm, poliklinikanın 100% həkim yaxud tibb personalı iştirak etmir. Və bu da bizə çətinlik törədir. Məsələn, mən pediatr olaraq nə işləyirəm? Deyir ki, bəs uşağın həkimi də pediatr, sahə pediatrı özü deyir ki, mən nəvələrimi etdirməmişəm. Bu söz niyə deyilir? Əslində necə olmalıdır? Bu sözə deyən həkim tapılmalıdır. Yəni, bu özü anti-peyvənd reklamı edir, yəni işi aparır. Bu özü bir, necə deyərlər, o artıq özü məsuliyyətə cəlb ediləsi bir insandır. Və mən onlara başa salaram ki, bunu deyən nəvəz deyirsə, bu artıq nənə psixologiyasına sahib olan bir pediatrdır. Gənc pediatrlar bu sözü deməyəcəklər. Amma o öz övladlarına vaxtında edibdir bu peyvəndi. Amma indi necə ki, nəvəyə biraz daha başqa cür həssas yanaşırlar, budur məsələ. Və bütün bu məsələlərə biz daha çox həssas yanaşmalıyıq. Çünki uşaqlarımız belə gedərsə, COVID qalacaq bir tərəfə, bu planlı peyvəndlərdən yayınma hesabına qızılca, məxmərək, göz, kürək, difteriya, bu kimi poliomielit kimi ciddi xəstəliklərin ağırlaşması ilə üzrə qala bilərlər. İndi real belə bir təhlükə var? İndi bu dəqiqənin özündə yoxdur. İndi su çiçəyi yayılıb uşaqlar arasında, amma su çiçəyi bildiyimiz qədər o qədər də ağırlaşma verən bir xəstəlik deyil və ona görə də onun peyvəndi də yoxdur bizim bu deməli, planlı peyvəndləmədə. Amma qızılca yayılarsa və göğüs kürə, məsələn, kiçik yaşlı körpə uşaqlar üçün göğüs kürə olarsa, çox ciddi fəsadlara gətirə bilər. Qızılcadan tez bir zamanda, necə ki, COVID-də böyüklərdə yaranırdı, tez bir zamanda pnevmoniya, sətəlcəm yəni inkişaf edə bilir, körlük yarana bilir, gözün boyunuz qışası zədələnir, qulaq eşitmə siniri zədələnə bilir və ona görə də qızılca keçirmiş xəstələr sonradan oftalmoloq və bu qulaq, burun, boğaz həkimindən müayinədən keçməlidirlər ki, bu zədələmə varmı, yoxmu, yoxlanılsın və yeniyetmələrdə bu ensefalitlə ağırlaşa bilir, beyin iltihabı da ola bilir, yəni ciddi ağırlaşmalı olan bir, yəni elə güclü virustur ki, məhz koronavirus kimi immuniteti çox kəskin zəiflədə bilən bir virustur. Məxmərəyin özü və hamilələrin də bundan yoluxması baş verərsə, bu deməli, abortda gətirə biləcək bir, yəni ki, burada artıq abort qərarı verilir. Hamiləliyin sonlandırması qərar verilir. Əgər hamilə məxmələ xəstələnmiş tutarsa, o da kimdən tutacaq? Xəstələnmiş uşaqdan tutacaq. Çünki bu döldə körlük, karlıq və ürək qüsuru kimi ciddi bir fəsadlara gətirə bilər ki, bununla da bu həyat bir araya sığmayan fəsadlardır. Bundan başqa parotit, epidemik parotitin özü də oğlan uşaqlarına sonsuzluğa gətirə bilən. Hər biri bütün bu viruslar bakterial infeksiyanın kəskin artmasına və osteomielitdən tutmuş, ensefalit, pnevmoniya hər cür ağırlaşmalara gətirə bilən bir infeksiyalardır. Göğüs kürənin özü 2 aylıq, 3 aylıq körpələr göğüs kürə tutularsa, bu spastik göğüs kürə zamanı beynə qan sızma baş verə bilər. Plevra cırıla bilər, yəni pneumotoriks yarana bilər. Yəni, bunlar ciddi ağırlaşmalardır. Əgər biz bugün bunları görmürüksə, bu peyvənd hesabınadır. Yəni, peyvəndləmə hesabına xəstəlik tuğyan etmir. Amma peyvəndləmə, dən yayınma davam edərsə, artıq o viruslarında ocaqları yaranacaq və onların da artıq öz ətrafını xəstələndirəcək və epidemiyasını biz görə biləcəyik. Ona görə artıq tədbirlər görmək zamanıdır. Valideynlər arasında elələri də var ki, dövlət poliklinikasında yox, özəl xəstəxanalarda peyvəndlənməni üstün tuturlar. Fərq nədən ibarətdir ki? Bəli, çox təəssüflər olsun ki, özəl klinikanı seçmək istəyir və pul da yoxdur, ona görə də uşaq peyvəndsiz qalır. Və mən istərdim ki, valideynlərə bildirim, yəni heç bir fərqi yoxdur. Özəl və dövlət poliklinikalarında edilən peyvənd arasında heç bir uşaq sağlamlığına mənfi və müsbət təsir edəcək bir tərəfi yoxdur. Bu sadəcə özəl sektorun, bazarının ortaya qoy
koyduğu bir, o da bir səs, bir şayə oldu ki, yəni bizimki yaxşıdır, bura gəlin, bu pulun müqabilində olan bir şeydir və ödənişlidir və çox da bahadır. Və nəzərinizə çatdırım ki, ölkədə 90% uşaqlar dövlət poliklinikalarında peyvənd olunur. Bir fəsad, bir yan təsir, bir oradakı peyvəndlə bağlı bir nüans olsa, əlbəttə ki, biz də görərik bunu. Yoxdur belə bir şey. Hər kəsin pulu yoxdur ki, özəld etdirsin. Və bunlar çox az saydadılar. Yəni, burada ciddi bir fərq olmadığına görə, yəni, ümumiyyətlə olmadığına görə, məhz hər bir uşağın qeydiyyatda olduğu poliklinikasına müraciət etməsini tövsiyə edirəm. Konkret elə bir risk qrupu var ki, onlara peyvənd doğrudan da olmaz. Risk qrupu uşaqlar kimlərdir? Birincili immun defisit olan uşaqlar. Anadan gəlmə bu uşağın immun defisitlə doğulubdur. Bunlara birinci bu deməli vərəm əleyhinə peyvənd olunanda artıq biz bunun nəticəsini görürük ki, bu başqa cür özünü göstərdi və göbək də gec düşür bu uşaqlarda vaxtından çox. Yəni, bunlar birincili immun defisitlə doğulublar. Bəli, bunlara peyvənd etdirmək təhlükəlidir. Daha sonra mərkəzi sinir sistemi çox ağır zədələnmiş uşaqlar. Deyək ki, hidrosefaliyadır, beynə su yığılması var, beyin zədələnməsi var, travma, zədə ilə doğulub bu uşaq. Bunlara biz niyə etmirik? Çünki bu uşaqlara heç yüngül bir hərarət də arzulamırıq ki, hansı ki peyvənddən ola bilər. Bunlara olmaz və çox kəskin, yəni qanı, deməli, anemiyası olan, qan azlığı olan uşaqlara, hansı ki hemoqlobini 80 qram litrdən aşağı olan uşaqlara etmirik. O anemiya aradan götürüləndən sonra, qan azlığı müalicə edildikdən sonra olunurlar. Peyvənd olunurlar. Yəni, peyvəndə əks göstərikdə uzun bir siyahı yoxdur. Və uşaqların da təpədən dırnağa yoxlanması lazım deyil. Sadəcə həmin vaxtı xəstə olmasınlar, hərarətli olmasınlar, yaxın 14 gün ərzində hər hansı bir infeksiyon xəstəliyi keçirmiş olmasınlar, infeksiyon xəstəliyi keçirən bir insanla kontakta olmasınlar, yaxın gün ərzində, yəni evdə də bir qrip və s. xəstə olmasın. Və də həmin vaxtı kəskin bir xəstəlik olmasın, kəskin allergiya, kəskin gastroenterit, yəni mədə bağırsaq pozulması bu hallar olmadığı sürəcə uşaq peyvənd oluna bilər. Bəs koronavirus peyvəndini məsləhət görürsünüz uşaqlara? Koronavirus peyvəndi, belə bir məlumat var ki, xaricdə artıq bu uşaqlar üzərində aparılır və sonlanmaq üzrədir bu təcrübə. Mən deyərdim ki, hələ ki, bunun uşaqlara ehtiyac yoxdur. Çünki uşaqlar koronavirusla yoluxduqda ağır keçirmədir. Ağırlaşmalar oldu, amma ölüm faizi yüksək deyil. Və biz nəzərə alsaq ki, hələ ki, bu peyvənd özünü böyüklər arasında doğrultmuyor. Yəni, biz bunu gözləyirik. Hələ biz təcrübənin bir hissəsi və nəticəsini gözləyirik. Çünki, məsələn, mən özüm həkim olaraq peyvəndlənmişəm. Qanımda qalxan anticisim titrindən xəbərim yoxdur. İkinci peyvəndə məni gözləyirəm. Ondan da bir müddət sonra titr nəticəyə qalxacaq və məni nə qədər qoruyacaq. Bu önəmlidir. Bunu bilməliyəm. Və bunu bildikdən sonra artıq, bəli, bu peyvəndin böyüklər üçün effektiv olacağına qərar veriləcək. Bu zaman müddətində isə uşaqlara yenə də koronavirus mülayim şəkildə təsir edəcəksə, yəni uşaqlara ehtiyac olmayacaq COVID əleyhinə peyvəndin. Əsasən planlı peyvəndlərin uşaqlar üzərində tətbiq vacibdir və bundan yayınmamalarını xahiş edirəm valideynlərdən. Təşəkkür edirəm Aytən xanım. Ümid edirəm, söhbətimiz valideynlər üçün faydalı oldu. Bugünlük və bu həftəlik bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.